ekstradisiya sayəsində əlaqələr uğurla inkişaf etdirilir. Ajans AS xəbər verir ki, ekstradisiya haqqında 13 dekabr 1957-ci il tarixli Avropa Konvensiyasının tələblərinə uyğun olaraq Azərbaycan Respublikasının vətəndaşları Məmmədov Ramil Ramizoğlu və Təhmasov Elçin Bayramoğlunun ekstradisiyaları haqqında Baş Prokurorluğun vəsatətləri Bosniya və Hersegovinanın səlahiyyətli orqanları tərəfindən təmin edilib. Həmin şəxslərin qabaqcadan əlbir olan şəxs halında quldurluq etmə cinayət əməlini törətmələrinə əsaslı şübhələr müəyyən edildiyindən barələrində təqsirləndirilən şəxs qismində cəlb etmə haqqında qərarlar qəbul edilməklə istintaqdan qaçıb gizləndiklərinə görə beynəlxalq axtarışa elan edilib. İyunun 12-də Ramil Məmmədov Ədliyyə Nazirliyinin penitensiar xidmətinin xüsusi konvoyunun müşayiəti ilə Azərbaycana gətirilib. Elçin Təhmasovun ölkəmizə gətirilməsi ilə bağlı zəruri tədbirlər davam etdirilir.